Xüsusi karantin rejiminin pozulması hallarına qarşı dövlət orqanları tərəfindən tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyi və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin əməkdaşlarının birgə keçirdikləri tədbirlər nəticəsində saxta məlumatlar və sənədlər əsasında ayrı-ayrı vətəndaşları icazə EGOVAS portalından qeydiyyatdan keçirməklə onlara qanunsuz olaraq ölkə ərazisində xüsusi karantin postlarından sərbəst keçmələrinə şərait yaradan şəxslər saxlanılıb. Əməliyyat zamanı həmin şirkətlərdən birinin təsisçisi və direktoru olan Bakı şəhər sakini Səməd Hüseynzadənin 1000 nəfərdən artıq vətəndaşın karantin postlarından sərbəst hərəkət etmələri üçün onları öz şirkətinə pul müqabilində qanunsuz olaraq işə götürməsi müəyyən edilib. Tikinti və reklam işlərinə məşğulam 10-50 manat civarı arasında pul müqabilində icazə yazmışam. Onları öz işçim olaraq göstərib icazə vermişim. Qeyd edilən ki, dövlət qurumunun əməkdaşları tərəfindən birgə keçirilən daha bir analoji tədbir zamanı isə digər MMC-nin təsisçisi və direktor olan Amil Əhmədov da saxlanılıb. Araşdırma zamanı onun saxta məlumatlar və sənədlər əsasında çoxsaylı vətəndaşları icazə portalından güya özünə məxsus şirkətdə işlədiklərinə dair qeydiyyatdan keçirdiyi məlum olub. Bununla da Amil Əhmədov həmin şəxslərə ölkə ərazisində xüsusi karantin postlarından sərbəst keçmələrinə qanunsuz şərait yaradıb. Araşdırma zamanı qanunsuz qeydiyyatdan keçən şəxslərin heç birinin portalda göstərilən işlərlə məşğul olmadığı müəyyən edilib və onların icazələri ləğv olunub. İcazə portalında bəzi şəxslərə pul qarşılığında icazə vermişəm. İcazə verdiyim şəxslərdən 30-50 manat arası pul almışam. WhatsApp vasitəsilə şəkillərin şəxsiyyət vəsiqələrini mənə göndərirdilər, oradan icazə verirdim. Faktlarla bağlı Cinayət Məcəlləsinin 139.1.1-ci, yəni epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və ya karantin rejimlərinin pozulması maddəsi ilə cinayət işi başlanılıb. MMC-lərin direktorları barəsində Nərmanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Müvafiq araşdırmalar və əməliyyat axtarış tədbirləri davam etdirilir.